Hörmətli müəllimlərimizin çox sayılı suallarına cavab olaraq bildirmək istərdim ki, sertifikasiya imtahanı nəticələrinin yeni differensial sisteminə qiymətləndirilməsi ilə bağlı müzakirələrimiz davam edir. Bütün bunlarla yanaşı qeyd etmək lazımdır ki, bütövlükdə yeni qaydaların müzakirəsi və qəbul edilməsi zaman alan bir məsələdir. Çünki bu tip qaydaların digər müvafiq qurumların razılaşdırılması və müzakirəsinin aparılmasına ehtiyac var. Amma həmin təkliflərin, həm yeni differensial sistemin tətbiqi, həm 50 balı yığmış müəllimlərimizin 35% əmək haqqı artımının istifadə etməsi ilə bağlı təkliflərimiz ictimaiyyət tərəfindən dəstəklənib, həm hörmətli aktiv müəllimlərimiz, eləcə təhsil ekspertləri tərəfindən mətbuatda, sosial şəbəkədə bu ideyalar mütəmadi olaraq təqdim olunur və bütün bunlar təbii ki, deməyə əsas verir ki, müzakirələr davam edəcək. Təbii ki, müzakirələrin məqsədi konstruktiv olaraq sertifikasiya imtahanı nəticələrində yeni sistemin tətbiqinə nail olmaqdan ibarətdir.